Tolik aparıcısı olduğu her şey daxil verilişində bəzi sənədçilərin toy qiymətini açıqlayıb. Big Az ölkə azda günaydan bildirir ki, o, Yuri Yusif, Röyanın və Aygün Kazımovanın toya yarım saatlik getməyinin qiyməti haqqında danışır. Aparıcı bildirib ki, əməkdar artist Röyanın toyda 30 dəqiqə iştirakı üçün 8000 manat xərcə düşmək lazımdır. Bundan başqa o, xalq artistləri Fırlıyan Dadaşova və Aygün Kazımovanın da bu qiymətə toya getdiyini söyləyir. Onlar da 6000-7000 manata 30 dəqiqəlik toyda iştirak edirlər. Sonda o, bu səyahiyyə Miri Yusifi də daxil edib. Onun sözlərinə görə, müğənninin toyda yarım zallıq iştirakının qiyməti 6000 manatdır.